Həətəmlər kəndi. Düzün ayağı bizim evdir. Bizim ev. Bak keş düzü belə bak gedir. Vay evlər də orada. Cənnət dayının evi, qardaşan kişinin evi, rəhmətli Şavir dayının evi, Sabalının evi rəhmətliyin. Orada rəhmətli Kamal dayının evi, Camal dayının evi, Yusuf dayının evi görükür. Hə, keçdin Üzübəri. Üzübəri də bir dənə mədət əmin evin üstü görükür orada. Bax. Bax, keçdin belə. Keç dağı tərəflər. Bax. O cənnət sakinləridir. Bax, həndə görsən onu. Bax, Həətəmlər kəndi. Görək bunu. Bax ya. Ey, o yaxın.